Tarixinin ən böyük layihəsi olan Səudiyyə Ərəbistanı tərəfindən tikilməyə başlanan Neom şəhəri hər kəsi təəccübləndirir. Tikintisinə 500 milyard dollar sərmayə qoyulmuş bu layihə indiyə qədər görülmüş ən böyük mega layihədir. Bir düz xətt formasında tikilən bu şəhər tamamilə özünə məxsus özəlliklərə sahib olacaq. Bu şəhərdə kimlərin yaşayacağı hələ bir sirdir. Əgər sizə də maraqlıdırsa, gəlin görək bu şəhərin bu qədər dəyərli olmağının səbəbi nədir? Bu şəhəri digərlərindən fərqləndirən özəlliklər nələrdir? Neom adı iki sözdən yaranıb. İlk üç hərf qədim Yunanca neo yeni mənasını verir. Dördüncü hərf ərəbcə müstəqbəl sözünün qısa formasıdır. Gələcək deməkdir. Yəni, neom yeni gələcək deməkdir. Neom Səudiyyə Ərəbistanının şimal-qərbindəki Təbuk əyalətində inşa edilən Səudiyyə şəhəridir. Ağıllı şəhər texnologiyalarının tətbiqi və turizm məkanı kimi fəaliyyət göstərməsi planlaşdırılır. Ərazi Qırmızı dənizin şimalında, Misirin şərqində Aqabə körfəzi boyunca və İordaniyanın cənubunda yerləşir. Qırmızı dənizin sahilləri boyunca 170 kilometr uzanan, ümumi sahəsi 26500 kvadrat kilometri əhatə etməsi planlaşdırılır. Səudiyyə Ərəbistanı 2025-ci ildə tamamlanan genişlənmə ilə layihənin əsas hissələrini 2020-ci ilə qədər tamamlamağı hədəfləmişdi. Lakin bu qrafikdən geridə qalır. Layihənin təxmini dəyəri 500 milyard dollardır. 29 yanvar 2019-cu ildə Səudiyyə Ərəbistanı Neom adlı qapalı səhmdar cəmiyyəti qurduğunu elan etdi. Tamamilə Səudiyyə Ərəbistanının suveren sərvət fondu olan İctimai İnvestisiya Fonduna məxsus olan bu şirkətin məqsədi Neom iqtisadi zonasını inkişaf etdirməkdir. Layihənin tamamilə bərpa olunan enerji mənbələri ilə təchiz edilməsi planlaşdırılır. Ekspertlər mega layihənin ambisiyalarına şübhə ilə yanaşırlar. The Economist'in 2022-ci il hesabatına görə indiyədək yalnız 2 bina tikilib və layihə ərazisinin böyük hissəsi çılpaq səhra olaraq qalır. Layihə 24 oktyabr 2017-ci ildə Səudiyyə Ərəbistanının Ər-Riyad şəhərində keçirilən Gələcək İnvestisiya Təşəbbüsü konfransında Səudiyyə vəlhədi Məhəmməd bin Salman tərəfindən elan edilmişdir. O, özünün vergi və əmək qanunları və muxtar məhkəmə sistemi ilə mövcud hökumət çərçivəsindən müstəqil fəaliyyət göstərəcəyini söylədi. Misir 2018-ci ildə Neom layihəsinə müəyyən miqdarda torpaq töhfəsini verdiyini elan etdi. Təşəbbüs Səudiyyə Ərəbistanının neftdən asıllığını azaltmağa, iqtisadiyyatını şaxələndirməyə və ictimai xidmət sektorlarını inkişaf etdirməyə çalışan Sudi Vizyon 2030 planından irəli gəlir. Planlar robotların təhlükəsizlik, logistika, evə çatdırılma və qayğı kimi funksiyaları yerinə yetirməsini və şəhərin yalnız külək və günəş enerjisi ilə təchiz edilməsini tələb edir. Şəhər sıfırdan layihələndiriləcəyi və tikiləcəyi üçün infrastruktur və mobillikdə digər yeniliklər təklif edilmişdir. Planlaşdırma və tikinti Səudiyyə Ərəbistanının Dövlət İnvestisiya Fondu və beynəlxalq investorların 500 milyard dolları hesabına həyata keçiriləcək. Layihənin birinci mərhələsinin 2025-ci ilə qədər başa çatdırılması planlaşdırılır. Neom üçün Design Deline layihəsi xətti plan üzrə bir neçə binadan ibarət şəhər tikmək əvəzinə o 500 metr hündürlüyündə, 200 metr enində və 170 kilometr uzunluğunda olan bir nəhəng strukturda birləşdiriləcək. Şəhərdə avtomobilləri olmayan 9 milyon sakinin bütün əsas xidmətləri 5 dəqiqəlik piyada məsafədə yerləşdirilməsi planlaşdırılır. Bu 9 milyon sakinin kimlər olacağı hələ məlum deyil. Təsəvvür edirsiniz, şəhəri süni zəka və robotlar idarə edəcək. Buna görə də bu şəhərə robotlar şəhəri də deyilir.
şəhərdə tam yenilənə bilən enerjidən istifadə ediləcək və karbon dioksid olmayacaq. Həmçinin bu şəhərin sakinləri ən yüksək maaş alacaq. Özünün xəstəxanası, məktəbi, əyləncə məkanları da olacaq. Bir sözlə sakinlərin ehtiyac duyduğu hər şey inşa ediləcək. Bu layihənin başqa bir maraqlı cəhəti də şəhərin D-line, yəni bir düz xətt formasında olmasıdır. 170 km uzunluğunda olan şəhər yalnız bir düz xətt formasında olacaq. Neom şəhərinin ekologiya dostu olması, yəni şəhərdə karbon dioksidin olmaması, burada yaşayacaq sakinlərin daha təmiz hava ilə nəfəs almalarını təmin edəcək. Səudiyyə Ərəbistanı krallıq tərəfindən idarə olunur. Bu ideyaları və layihəni kralın oğlu Məhəmməd bin Salman irəli sürüb. Bu nöqtəyə qədər hər şey qaydasındadır. Lakin qəbul edilməz bir vəziyyət burada yaşayan bir neçə min bədəvi ərəbin köçkün olmasıdır. Məlumatlara görə, hətta ərazini tərk etmək istəməyən ərəblərdən bəziləri güllələnib. Yəni şahzadənin qarşısını almaq, haqqını tələb etmək istəyənlər öldürülür. Məncə 500 milyard dollarla yeni şəhər salıb 9 milyon insanın həyat səviyyəsini daha da yaxşılaşdırmaqdansa, Afrikada olan susuz insanlara su çəkdirmək daha yaxşı və daha savablı olardı. Bu haqda fikirlərinizi yazmağı unutmayın. Sevgi və hörmətlə mən Yusif İsaq.